Son 3 ayın cərmələri büdcəyə 880 min manat pul qazandırıb. Belə görünür ki, cərmələr sərtləşsə də, reydlərin sayı artsa da, yeraltı və yerüstü keçidlər inşa olunsa da, hələ də yolu avtomobillərə vermək istəməyən piyadalar var. Əməkdaşımız Nurlan Əliyev mövzunu araşdırıb. Hər gün yol qazaları haqda xəbərlər səngimək bilmir. Artıq bu kimi hadisələr adi hal alıb. Qəzalarla bağlı məsuliyyət çox vaxt sürücülərin üstünə düşsə də, bu məsələdə piyadaların da təqsiri az deyil. Avtoqəzaların bir çoxu son vaxtlar piyadaların səhvi ucbatından baş verir. Ən böyük problemi isə insanların piyada keçidlərindən istifadə etməməsidir. Yol mədəniyyəti kəssad olan vətəndaşlar heç bir xəbərdarlıq olunmadan 20 manat məbləğində cərmələnir. Bu artıq ənənə halını alıb. Bəs görəsən, bir dəfə cərmələnən vətəndaş İkinci dəfə bu yanlış addım atırmı? Başa düşürəm, hər şey yaxşı. Prosta biraz çaşmışam. Şey üzr istəyirəm. Siz bana niyə keçiddən keçmirsiniz? Qabaqda piyada zolağı var. Niyə istifadə etmirsiniz? Tələsirdim onun yerə. Tələsmək. Yaxşı, gəlməsə bir tələsmək. Niyə gedib keçiddən istifadə etmirsiniz xanım? Öz həyatınızı təhlükəyə atırsınız, sürücülərin həyatını. Diğerini paslayacağım. Piyadalardan bəziləri tələsdikləri üçün yoldan keçdiklərini desələr də, bəziləri keçiddən alver məqsədilə istifadə edildiyindən avtomobil yoluna çıxmaq məcburiyyətində qaldıqlarını bildirirlər. Açıq etiraf edilməlidir ki, ölkə üzrə baş vermiş ümumi yol qəza hadisələrinin təxminən 30-35% paytaxtımız Bakı şəhərinin payına düşür. Yeraltı, yerüstü piyada keçidləri yaxınlığında tərəfimizdən keçilmiş tədbirlər zamanı 44 min piyada aşkar edilib məsuliyyətə cəlb edilir. Gecə saatlarında piyadaların yol keçmək istəyi sürücülərin vəziyyətini daha da çətinləşdirir. Sürücülər qaranlıqda piyadalar görmür və bu da qəzaya səbəb olur. Qeyd edək ki, piyada vurulması ilə nəticələnən hadisələr daha çox həftənin bazar günü və gecə saatlarını baş verir. Nurlan Əliyev, Rəşad Qurbanov, Space.